Yaşadığın məhəllə, qonşular həyatın tərkib hissəsidir. İnsan onlarla ünsiyyət tapır, aram olur. Qonşu çox önəmli məsələdir. Qonşularla düz münasibətdə çoxlu bərəkətlər var. Yaxşı olar ki, neçə nəsil bir yerdə yaşasın, bir məhəllədə yəni. Özü, övladları, nəvələri, nəsil dəyişsin bir məhəllədə. İndi biraz düz bəzən sökürlər, dəyişir insanlar yerini, amma özündən asılıdırsa insan yaşayış yerini dilə rahat dəyişməsin. Yaxşı olar ki, dəyişməsin. Xeyirdə, şərdə qonşular fəal olur. Görürsən, əvvəllər bir yas düşərdi, qonşular idarə edirdi. Heç insan özü xəbər tutmurdu ki, nəyi necə eləyiblər. İndi bəzi kəndlərdə qalıb, amma şəhərdə də var idi bu şey. İndi qonşu anlayışı təəssüflər olsun ki, itir və ona görə həyatın dadı, duzu da qalmır. Bu qərb mədəniyyətinin bizə sirayət eləməsinin nəticəsində hər öz evinə bağlanır, yaşayır və qapı qonşusundan xəbəri yoxdur. Bu görün nə qədər mühüm xüsusiyyətdir ki, Həzrətəli təqvalıların xüsusiyyətlərinin içində bunu sadalayır. Yəni, çox mühüm bir xüsusiyyətdir. Qonşular yığılıb görsən, birinin problemini əll eləyərdi. Birinin dərdi var, qonşular pul yığardı, kömək eləyərdi. İndi heç xəbəri yoxdur ki, bilsin problemi də var. Əleyhisselam bu mövzuya toxunur. Peyğəmbərimiz qonşuları o qədər tapşırırdı ki, sahabələr deyirdi ki, biz o qədər Peyğəmbər qonşunu tapşırdı, elə bildi bizdən irs aparır. Yəni, miras da qoymalıyıq qonşuya. O qədər qonşunu bizə tapşırıb. Məsələn, evi satanda dinimiz deyir, müstəhəbdə əvvəl gedib qonşuya deyəsən ki, evi satıram, sən almırsan ki, almasa gedib başqalarına təklif eləyəsən. Alışveriş eləyəndə müstəhəbdir ki, adam öz məhəlləsindəki dükandan alışveriş eləsin. Bunlar hamısı dinimizin bizə buyurduğu qaydalardır. İnsanlar arasında sıx münasibət yaransın. Adam desin ki, filan kəs qonşumdur, yəni elə bil ki, qardaşımdır məsələn. Qonşu sözü bu belə bir məna yükünə, belə bir mənaya sahib olsun. Bu da bir xüsusiyyətdir. Ki buyurur, qonşuya əziyyət verməz. Qonşular içində rəğbət qazanar, hörmət qazanar, qonşulara qarşı sevgi ilə davranar. Bunu siz həyatınızda tədbiq eləməyə çalışın. Baxmayın ki, bu yavaş-yavaş, bu adətlər sıradan çıxır. Onu yenidən bərpa eləmək çox vacib məsələdir. İnanın, onsuz həyatın dadı duzu olmur. Adam öz həyatində yad kimi yaşasın, heç kəsi tanımasın. Çox heyif ki, belə olub, çox heyif. Və sonra buyurur ki, vələ yunabizu bil əlqab, cəmaatı ləqəblə çağırmaz, pis ləqəblə çağırmaq adamları haramdır. Bir adama bir ləqəb qoyasan, özünün xoşu gəlmirsə, o ləqəblə insanları çağırmaq şəri cəhətdən haramdır. Ləqəblə insanlara müraciət eləmək, üzr istəyirəm, məsələn, birinə deyəsən keçəl, birinə deyəsən çəpköz, birinə deyəsən nən çolaq, belə şeylər var, bunlar haram işlərdir. Haramdır belə müraciət eləmək. Bəzi yerlər var ki, adamların adından çox ləqəbi ilə müraciət edirlər. Hər adama bir ləqəb qoşub deyirlər, çox yerlərdə var bu. Bəzi regionlarımızda Allah xüsusilə bu ləqəblə danışmaq, ləqəblə çağırmaq adətdir. Pis adətdir bu. Ərəblərdə bir yaxşı adət var, künyə var onlarda. Künyə nədir? Künyə bir insanı uşağının adı ilə çağırmaqdır. Məsələn, Əbul Həsən, Həsənin atası. Onlarda hörmət əlamətdir. Bizim bir ərəb qonağımız gəlmişdi, gələ görüşən kimi soruşdu ki, övladının adı nədir? Dedim, filan kəs başladı elə müraciət eləməyə, yəni o sayğı ilə müraciət sayılır. Məsələn, həm də onlar adlar yaxşı ad olanda, məsələn, Həsən yaxşılıq deməkdir də, məsələn, həm sənin övladın adı Həsəndir, həm Əbul Həsən, yəni yaxşılıq atası, yaxşılığın atası, deyərsən, bu filan şeyin atasıdır, filan işin. Məsələn, Əbu Əbdillah, həm Abdullah sənin oğlun olsa deyilir, həm də Abdullah bəndəliydi də, yəni bəndəliyin atası, İmam Hüseyin əleyhissalama deyir, Əbu Əbdillah, həm övladının adı ilə çağırmaqdır. Əli Əsxərin bir adı da Abdullah olub. Ona görə Əbu Əbdillahdır. Həm də Allaha bəndə olmağın atası bu mənadadır.
Hədislərdə var ki, bir-birinizi gözəl adlarla çağırın. Görürsən ki, belə müraciət eləyəndə xoşu gəlir, o şəkildə müraciət eləyin. Xoşu gəldiyi adlarla çağırın. İslam istəyir insanlar bir-birinə müsbət enerji versin. Bir-birinə müsbət enerji alsın bir-birindən. İslam deyir insanları tərifləmə. Deməsən, beləsən, eləsən, tərifi kənara qoy. Tərif pis bir şeydir. Amma münasibəti denən. Denən ki, mən səni çox istəyirəm. Sevgim varsa deyir ifadə elə. Birinə denən ki, doğrudan da belədirsə əgər. Denən ki, səni görəndə ürəyim şad olur. Bu sevgini, səmimiyyəti gizlətməyin. Bir-birinizə bildirin. Yaxşı ləqəblər fikirləşin. Onunla müraciət eləyin. Biz belə bir həddə çatmışıq ki, yaxşı xüsusiyyəti də belə bir cür deyirik. Məsələn, biri yaxşı oxuyandı, deyir, hə, professor gəldi, məsələn. Belə deyirik. Bu ləqəblə də yaxşı oxumağına da bir cür ilişirik. O da elə bir sanki bir pis iş görür. Yaxşı işini qabardaq və yaxşı adla insanları çağıraq. Yaxşı xüsusiyyətlərlə çağıraq insanları. Bu mühüm məsələlərdəndir. Ona görə də atalara deyilib ki, övladlarınıza yaxşı ad qoyun. Qiyamət günü cavab verəcək, övladın atanın boynunda olan haqlarından biri də ona yaxşı ad seçməsidir. Qiyamətdə adı ilə çağıracaqlar adamları və insanlar utanacaqlar pis adlara görə. Sovet vaxtı adlar mənim yadda nəsən qoyurlar, traktor, belə ad qoyurlar, nə bilim mən, komandir, kalxoz, belə adlar vardır. Güvəndə məsələn o quruluşu yaşatmaq üçün kolxozla məsələn ad qoymaqla məsələdə bir rəğbətini bildirir o kollektiv əməyə. Yəni bu dərəcədə bir abırça həddə çatmışdı bəzi yerlərdə. O Sovet dövrünün məhsulu idi. İndi də var qəribə adlar var ki, hərdən o statistikaya baxırsan, hətta o sahə ilə məşğul olan insanlar etiraz edir ki, atana bir fikirləşəndə övlad utanmasın da adından. Elə adlar var ki, adam utanar burdan desin onu. Tərəvəz adı qoyurlar, meyvə adı qoyurlar. Bu kimi adlar buyurur ki, bu adlardan çəkinin, pis ad qoymayın övladlarınıza, yaxşı adlar seçin ki, addan müsbət enerji alsın cəmaat. Yaxşı adlardan müsbət enerji alsın. Düz düşür Allah statistik məlumatlara baxanda yaxşı adlar öndədir. Hər il üçün bunu verirlər, sevindiricidir ki, gözəl adlar qoyur övladlarına bizim insanlarımız əsasən və bu məsələyə də xüsusi önəm verilməlidir, xüsusi diqqət edilməlidir. Və mən bir şey deyim və sözümü bitirim, çox uzun danışmayayım. Dualarda məsumlar bu mövzulardan istifadə ediblər. Necə? Məsələn, bayaq deyir, adamlara dil yarası vurmazlar. Müsibətə düşən adama. Məsum gedir Allahın qapısına, deyir ilahi, sən özün demirsən ki, xəta eləyənin səhvini üzünə vurmazlar. İndi mən günahla qapıva gəlmişəm, sən mənə deməyəcəksən ki, özün eləmirsən. Sən də mənə belə demə. Sən ki, özün bəndələr və tapşırmışsan ki, biri müsibətə düşəndə, biri çətinliyə düşəndə, xətasını üzünə vurmayın ki, sən elə belə olacaqdır da, sən də mənə belə demə. Özün ki, bəndələr və tövsiyə eləmsən, mən də indi günahkaram, günahımı üzümə vurma. Demək ki, elə yaxşı oldu sənə. Əlbəttə Allah bunu deməz, amma öz sözündən istifadə edir münacatlarda da görürsən, duz qatır münacata. Və yaxud da məsələn, deyir ilahi, sən özün demirsən ki, qüdrətli adam qüdrətə çatanda bağışlasın gərək. Cəzalandırmaq qüdrəti olanda bağışlamağın ləzzəti var. Biri var, aciz adam bağışlayır. Onsuz əlindən bir şey gəlmişsə, bağışladım səni, ged, gör, bağışlamayıb, nə eləyəcəkdin? Onsuz bağışlamaqdan başqa variantın yox idi sənin. Çünki aciz adamsan, sən cəzalandırmaq gücün yoxdur. Hədis buyurur ki, gücün var cəzalandırmağa bağışlayasan, bu hünərdir. Məsələn, məsumlar Allahla münacatda deyir ki, sən özün demirsən, qüdrətli gərək bağışlasın, sən ən qüdrətlisən, hər şeyə qadirsən, gücün var mənə hər cür cəza verəsən, amma özün demirsən axı, qüdrətin kəffarəsi bağışlamaqdır, sən də məni bağışla. Övliyalar bu şəkildə dualardan istifadə edirlər. Başqaları ilə münasibətimizdə, xütbənin sonunda deyirəm, münasibətlərimizə diqqət edək. Amandır ki, insanlarla münasibətdə səhlənkarlığa yol verməyək. Bilmirik, məsələn, biz yatırıq evdə, qonşu acdır, biz tox yatmışıq, Allah deyir, o müsəlman deyil. Xəbərimiz yoxdur, durub namaz qılırıq, ibadət edirik. Amma bəzən qafili və o qafili qiyamətdə özə çıxacaq ki, sənin neçə il namazın qəbul olmayıb ki, qonşun ac idi. Sən xəbərin yox idi. Sən gərək maraqlanasan, sən gərək araşdırasan.